Dəyərli dostlar, belə bir paket qutucalı 3 otaqlı həyət evimiz satışa çıxıb. Qiyməti 67 min manatdan təklif olunur. Dövlət ipotekasına yararlı evdir. Saray qəsəbəsində yerləşir. Tərlan mərasim evinin istiqamət olaraq arxa tərəfinə düşür. Duzgöl tərəfdən gəldikdə birinci radardan sağ tərəfdə. Hardasa asfalt yoldan bir 1 kilometrlik məsafədədir. Ətraf tamamilə yaşayışlı hündür evlərdən ibarət həyətyanı sahə bu qaydadadır. Qaz, su, işıq fasiləsizdir. Mərkəzi kanalizasiya var. 40-ın 40-a təməl üzərində inşa olunub. Cüt kubiklə və mərtəbənin yekunda beton kəmər atılıb. Giriş isə bu qaydadadır. Geniş bir dəhliz isə mövcuddur. Qranit gördüyünüz yerlərin hər biri istipoldur. Sağda yerləşir evin mətbəx sahəsi. Mətbəxin pəncərəsi evin həyətyanı sahəsinə baxır. Belə bir mətbəx hardasa 2-nin 4 ölçülərindədir. Qaz xətti mətbəxə daxil edilib. Bütün kommunallar mövcud və daimidir. Mərkəzi kanalizasiya fəaliyyət göstərir. Solda isə yerləşir evin qonaq otağı. Belə bir qonaq otağı var. Çox səliqəli formada təmir olunmuş evdə alıcılarla qiymətdə danışmaq, razılaşmaq mümkündür. Daha sonra burada yerləşir belə bir yataq otağı. Sot yarımda inşa olunub 75 kvadrat metrlik bir evdir. Burada ümumilikdə üçüncü otaq yerləşir. Cüt kubiklə inşa olunub, qeyd etdiyim kimi dövlət ipotekasına yararlı paket qutucalı evdir. Möhkəm tikilmiş bir evdir. Bütün növ ictimai yaşayış obyektləri yaxınlıqdadır, piyada məsafədədir. Daha ətraflı məlumat üçün mənimlə əlaqə saxlayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.